Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz. Səkilər piyadaların təhlükəsiz və rahat hərəkəti üçün təşkil olunub. Piyadalara hərəkət zamanı təhlükə yaradan faktlardan biri də bəzi obyektlərin önündə döşənmiş üstü sürüşkən keromaqranitlərdir. Bu döşəmələr xüsusilə də şaxtalı havalarda vətəndaşlar üçün ciddi təhlükə mənbəyinə çevrilir. Belə ki, üstü sürüşkən olduğu üçün piyadalar həmin obyektin önündən keçərkən sürüşüb yıxılır və zədə alır. Həm səkilərə, həm də obyektlərə xüsusi gözəllik qatan bu döşəmələrdən istifadə göz oxşasa da, vətəndaşların təhlükəsizliyi burada önəmli rola malikdir. Bəzi obyekt sahibləri isə döşəmə üçün ürək istədiyi materialdan istifadə edərək piyadaların təhlükəsizliyini düşünmür. Bəs bu nə qədər düzgündür? Belə halların qarşısı necə alına bilər? Bu barədə Avtosferaza açıqlama verən memar Aysel Hüseynova bildirib ki, həm fasad, həm interyer, həm də eksteriyerlərdə hər bir materialın öz funksiyası və istifadə yeri var. Material seçimi zaman fasadlarda, interyerlərdə və eksteriyerlərdə hər bir materialın öz funksiyası və istifadə yeri var. Ümumiyyətlə, mərmərdə, keramogranitdə bunlar istifadə olunur məhz interyer həllərində. Amma eksteriyerdə isə biz tamet və ya yanmış granitdən istifadə edirik. Bu səbəblər isə təbii ki, bəllidir ki, məsələn, Bakı şəhərində bir çox yerlərində mərmər istifadə olunur və bu mərmər də insanların yağış, qar yağdığı zaman sürüşməsinə və yıxılması və zədələnməsinə səbəb olur. Biz isə bir memar olaraq və əsas məqsədimiz insan yönümlü şəhərin yaradılmasıdır və insanların rahatlığı üçün materiallar istifadə edəndə düzgün istifadə etməkdir. Məsələ ilə bağlı Avtosferaza açıqlama verən AİD Consulting MMC-nin baş direktoru Əmlak eksperti Vüsal Məstəriyev bildirib ki, obyekt sahibləri gözəl atmosfer yaratmaq, obyekti daha da gözəlləşdirmək üçün onun döşəmə hissəsini metlaqla örtürlər. Obyekt sahibləri gözəl atmosfer yaratmaq, obyekti daha da gözəlləşdirmək üçün onun döşəmə hissəsini metlaqla örtürlər. Metlaqın gözəl görünüşü, davamlılığı və asan təmiri həmçinin rahat yuyulması onun çox yerlərdə istifadəsinə imkan yaradır. Lakin obyekt sahibləri bütün bunları nəzərə alarkən təhlükəsizliyi unudurlar. Çünki sürüşkən metlaq yağışlı və əsasən də qarlı şaxtalı havalarda üzərindən keçidi çətinləşdirir və təhlükə mənbəyinə çevrilir. Bu da insanlar üçün fəsadları gətirib çıxardır. Bu fəsadların qarşısını almaq üçün döşəmələrə vurulan üst səthi sürüşkən olan kafellərdən yox, əksinə üst səthi qabarıq olan kafellərdən istifadə edilməlidir. Kafellərə anti-sürüşmə materialı tətbiq etmək və ya səthin özünü müstəqil kafel materialı ilə dəyişmək kimi adımlar atılmalıdır. Sürüşkən kafellər təhlükə yaradırsa, təhlükəsizliyi artırmaq üçün özəl anti-sürüşkən kafellərdən istifadə etmək olar. Bu kafellər qar və buzla daha effektiv mübarizə üçün nəzərdə tutulub və daha güvənlidir. Ekspert bildirib ki, bu fəsadların qarşısını almaq üçün döşəmələrə vurulan üst səthi sürüşkən olan kafellərdən yox, əksinə üst səthi qabarıq olan kafellərdən istifadə edilməlidir. Problemlə bağlı Avtosferazın sorğusuna cavab olaraq Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, qeyd edilən məsələ qurumun səlahiyyətlərinə aid deyil. Ümumiyyətlə, istənilən şəraitdə vətəndaşların təhlükəsizliyi nəzər alınmalıdır. Gözəl görünüşə görə insanların sağlamlığını qurban vermək olmaz. Ümid edirik ki, yaxın zamanda bu barədə həm müvafiq qurumlar tədbir görəcək, həm də obyekt sahibləri belə vətəndaşların təhlükəsizliyini nəzər alacaq. Nərmin Əkbər, Avtosferaz. Navimax sevdikləriniz daim yanınızda.